Əlbəttə ki, ağıllı insan. Çünki Allah Taala Quranda ya ulul əlbəb, əfələ təqilun, əfələ tetefəkkərun, əfələ tədəkkərun deyə belə ayələr bizə xatırlatır. Daim ayələrin arxasında ki, o ağıl sahibləri və yaxud da ki, düşüncə sahibləri, təfəkkür sahiblərini Allah Taala bir mənada bizləri, yəni təfəkkürümüzü, düşüncəmizi, məntiqimizi işlədib bu ortada, o bizdən əvvəlki ümmətlərin başına gələn bu əhvalatları, bu qissələrin arxasında müəyyən bir nəticələr var. Qardaşlarımız, Allah Subhanahu va Taala'ya sonsuz həmsənalar olsun. Allah Subhanahu va Taala nə qədər həmsənalar etsək, əlbəttə ki, biz Allah Subhanahu va Taala onun nemətinin qarşılığını verə bilmərik. Bunun üçün də yeganə çıxış yolumuz odur ki, Allah Subhanahu va Taala gözəl qul olaq və Allah Taala'nın verdiyi nemətləri daima xatırlayaq, zikr edək. Əlbəttə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bizə Allah Subhanahu va Taala necə ibadət etmək yollarını bizə bildirmişdir. Və biz də bu Peyğəmbər sallallahu aleyhi və səlləm bizə bildirdiyi bu yol necə buyurulubsa, hansı şəkildə, hansı formada buyurulubsa, biz o yolca getməyimiz daha, yəni haqqa daha münasibdir. Biz bunu etsək, əlbəttə ki, həqiqi nəticəyə varar və qiyamət günündə bizə vəd olunan xeyirlərə nail olaraq. Əks halda, yəni biz bu həyat yolumuzda Allah Subhanahu va Taala'nın bizə qoyduğu bu, verdiyi bu müəyyən bir həyat yolunda biz bu əmir və qadağanlardan çıxarıqsa, əlbəttə ki, yəni bu ümid, əlbəttə ki, yəni qarşılıqsız, yəni nəticəsi olmayan bir ümid sayılır. Ki, yəni sənin əməlin yoxdur. Peyğəmbər sallallahu aleyhi və səlləmin gətirdiyi dinə, şəriətə, sünnəyə müvəffəq olmağın, yəni əməllərinin Peyğəmbərimizin gətirdiyi buyruqlara müvafiq deyil və qiyamət günündə Allahdan neysə rica etməyin, əlbəttə ki, bu əsassız bir, yəni dəyərsiz nəticəsi məqbul olmayan bir ricadır. Ona görə biz etdiyimiz hər bir əməldə, istər bu, yəni etiqadi əməl olsun, bu etiqadi əməllərdə də həmçinin Allah Subhanahu va Taala'nın ad və sifətləri, əqidə məsələləri, halal, haram, bu kimi məsələlər və yaxud da ki, müamilələr olsun. Yəni bir şeyin halal, haram olması, insanlara davranış və yaxud da ki, nikah məsələləri, alış-veriş, bu kimi məsələlərdə biz daima baxmalıyıq ki, Allah Subhanahu va Taala'nın Peyğəmbərimizi sallallahu aleyhi və səlləm qoyduğu bu yol necədir? Biz daima bunun axtarışında haqqa isabət olma yolunu axtarmalıyıq. Çünki biz Peyğəmbər sallallahu aleyhi və səlləmin buyruqlarına, onu dini necə yaşamışdırsa, onu yaşamaqla əmr olunmuşuq. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm bizləri nəyi buyurubsa, əlbəttə ki, o bizim xeyrimizədir. Və bizləri nədən çəkindirmişdirsə, yenə bu öz-özlüyündə bu bizlər üçün, biz insanlar üçün bir xeyirdir. Peyğəmbər Allah Subhanahu va Taala Peyğəmbərimizi sallallahu aleyhi və səlləmi öz əziz kitabında bir neçə sifətlərlə sifətləndirir. Və burada Peyğəmbərimizi Allah Taala, yəni bütün ta qiyamət gününə qədər olan hər bir kimsə üçün, insi olsun, cinni olsun, hamı üçün rəhmət olduğunu bildirir. Burada rəhmətli olmağı belə şəfqətli olmağı, mərhəmətli mənasında yox. Burada Allah Taala'nın qəsdi odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bizim bu həyat tərzimizdə, ta qiyamət günə qədər olan bu həyat yolumuzda bizə fayda verəcək şeyləri əmr etməsi və bizə qadağan olan şeylərdən çəkindirməsidir. Və biz də qul olaraqdan Allah Subhanahu va Taala'nın, birinci Allah Taala'nın kitabından möhkəm yapışmalıyıq və bu da bizə qurtuluşa çıxartan yeganə yol elə budur. Və həmçində biz Peyğəmbər sallallahu aleyhi və səlləmin bizlərə dini necə buyurmuşdursa və hansı yollarda, hansı formalarda buyurmuşdursa və hansı zikri, hansı ibadəti, hansı məqamlarda, hansı vəsiflər üzərə buyurmuşdursa, biz onu o buyurulmuş tərzdə etməliyik. Ona görə bizə də Əhl-i Sünnə vəl Cəmaa, yəni və yaxud da ki, Firqatun Nəciyə, Əhlül Hədis adları verilir. Bu da adlar, yəni məsələn kimsə özünə hədis əhli deyirsə və yaxud da ki, Firqatun Mənsura, nicat tapmış firqə və yaxud da ki, Əhlül və s. bu kimi adlar verirsə, bu yəni vəsif tək bir vəsif deyil. Yəni o bu yolda müəyyən bir vəsiflərdən bir yoldur. Kimsə özü Əhlül Hədis deyirsə, biz məsəl üçün deyək, Əhl-i Sünnə vəl Cəmaa olaraqdan biz yəni başqa yerdə qalan firqələrə nisbətdə, bunu təkidlə deyir amma, biz başqa firqələrə nisbətdə bizim
dinə baxış açımız başqalardan fərqlənir. Biz müəyyən bir əmələ qalxışmazdan öncə, müəyyən bir əməli etməzdən öncə biz onun ilk olaraq biz onun sihhətini axtarırıq. Ki bu doğrudan Peyğəmbər sallallahu aleyhi və səlləmdən varid olmuşdur. Çünki bu hədis elmində, hədis əhlində, bu firqədə bu ilim geniş yayılmışdır. Bunun üçün bizdə hədisi səhih edən və bunu zəif edən alimlər bir neçə, yəni adı sayılmaz şəkildə olan, yəni çox sayda bu mövzuda kitablar təlif etmişlərdir. Hal-hazır günümüzdə də yəni bir qismi belə keçilir və bəzi bir qismi də tərcümə olunur. Yəni bizim də Əhlüsünnə və Cəma olaraqdan başqa firqələrdən seçildiyimiz odur ki, biz ancaq dini hədis bizə buyurulmuş tərzdə, necə buyurulmuşsa o formada yaşayırıq. Bu da bizim Allah Subhanahu wa Taala olan yəni bu yola qalxışmağımızda olan səmimiyyətdən qaynaqlanır. Çünki biz kim Allaha səmimi olaraqdan, səmimi qəlblə Allaha yönələrsə və Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin sünnəsini özünə məqsəd qoyarsa, əlbəttə ki, bu gediş yolunda Allah Subhanahu wa Taala ona və onu haqqa yönəldər. Haqqı ona açıq edər, biruzə edər ona. O, müəyyən bir məsələlərdə qarışıq qaldıqda, ona qaranlıq qaldıqda, o ya özü axtarıb tapar, bu da əhlinə aiddir. Əks halda yerdə qalan ikinci qism insanlar isə onu öz əhlinə qaytararaqdan özündə olan bu qarışıqlıqları özünə yəni ölü soruşar, ondan sonra aydınlıq gələr, ondan sonra yenə də öz etiqadını, öz əməlini düzəldər, sabit qədəm edər. Biz də, yəni mövzu belə başlamaq istəyirəm mövzumuzu. Yəni biz Peyğəmbər sallallahu aleyhi və səlləmə itaətə məcburuq. O məcburiyyət, yəni kimsə üzərimizdə durub bu məcburiyyət yox. Yəni biz həqiqətənmi Allah Subhanahu wa Taala aparan bu həyat yolunda biz haqqa nail olmağı, qiyamət günündə biz Peyğəmbər sallallahu aleyhi və səlləmin hovuzundan, Peyğəmbərimizin ətrafında olan, Peyğəmbərimizin sallallahu aleyhi və səlləm hovuzundan su içməyi və qiyamət günündə biz Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin şəfaətə nail olmağı və yaxud da ki, yəni bir mənalı olaraq, yəni biz Peyğəmbərin ardınca getmək istəyiriksə, əlbəttə ki, biz bu yaşadığımız həyatda, bu həyat yolumuzda biz Peyğəmbər sallallahu aleyhi və səlləmin əmir və qadağanlarını, onun yasaqlarını, onun etdiyi əməlləri biz özümüzə qərar tutmalıyıq, özümüzdə onu yaşatmalıyıq ki, hətta biz qiyamət günündə uduzan kimsələrdən yox, qiyamət günündə həqiqi nəticəyə, həqiqi fəvza, qurtuluşa, nicata çatan kimsələrdən olaq. Əlbəttə ki, bu yolda bizi müəyyən çətinliklər gözləyir, müəyyən insanların düşüncələr, fikirlər, qarşı fikirlər bizləri gözləyir. Biz bundan salamat qalmaq kimi biz bir deyək ki, əməllə və yaxud bir xüsusə biz sığortalanmamışıq. Və bizə bu əməllərin, bu çətinliklər əlbəttə ki, üz verəcəkdir. Yəni sən bəzən düşünə bilərsən ki, axı mən Allah Taalaya səmimi qəlblə yönəldim və s. Bu kimi düşüncələr fikrinə gələ bilər. Lakin sən bil ki, əgər haqq yoldasansa, əgər haqq əməl üzərəsənsə, bunun nəticəsi olaraq sənə bu dünyada müəyyən bir sıxıntılar, müəyyən bir çətinliklər əlbəttə ki, üz verəcəkdir. Və bu çətinlikdə çıxış yolu da bizə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur. Hər bir çətinlikdə insan nə etməlidir? Hər bir sıxıntıya düşdükdə insan nə etməlidir? Şübhəsiz ki, birbaşa Allah Subhanahu wa Taala yönəlməlidir. Dinini, etiqadını, ümidini, ricasını, qorxusunu, ümidini sırf Allaha bağlamalıdır. Yəni bir məna olaraq biz bunu öz aramızda tövhid kimi adlandırırıq. Biz tövhidə, yəni tək Allahlığa ibadətə yönəlməliyik. Və kim tək Allahlığa ibadətə yönələrsə, o əlbəttə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dinini həqiqi şəkildə yaşamağa çalışır. Yəni bizim heç birimizə, yəni bizdən əvvəlki ümmətlərin başına gələn fəlakətlərin nəticələri və ya səbəbləri bizə qaranlıq deyil. Onlar nə üçün xoş güzaran içərisində yaşayırdılar, nemətləri hər tərəfdən gəlirdi və onların sonda
həlak olmalarına səbəb nə idi? Əlbəttə ki, ağıllı insan. Çünki Allah Taala Quranda ya ulul əlbəb, əfələ təqilun, əfələ tətəfəkkərun, əfələ tədəkkarun deyə belə ayələr bizə xatırlatır. Daim ayələrin arxasında ki, o ağıl sahibləri və yaxud da ki, düşüncə sahibləri, təfəkkür sahiblərini Allah Taala bir mənada bizləri, yəni təfəkkürümüzü, düşüncəmizi, məntiqimizi işlədib bu ortada o bizdən əvvəlki ümmətlərin başına gələn bu əhvalatları, bu qissələri bir Allah Taala bizə bilmək çəkir ki, orada o qissələrin arxasında müəyyən bir nəticələr var. Heç də ağlımıza gəlməsin ki, heç də biz düşünməyək ki, Allah Taala öz əziz kitabında müəyyən ya Nasranilərdən və ya da Yahudilərdən müəyyən qissələr çəkirsə, o demək deyil ki, o qissələr biz qissələr bildik və oradan keçir. Yox, onların altında, arxasında biz ümmət olaraq, yəni Muhammed sallallahu aleyhi və səlləmin ümməti olaraqdan onda bizlər üçün faydalar var. Boş yerə Allah subhanahu wa ta'ala onu bizə xatırlatmır. Yəni bu mövzuya da olaraq, yəni bu mövzu ətrafında olaraqdan Yahudilərdən onlara əmr olunmuş, qadağanı pozan bir-iki qissə var ki, onları inşallah mövzu ətrafında, yəni mövzunun əsasına, yəni mövzunun ana hissəsinə calamaya çalışacağım ki, yəni mövzumuz odur ki, biz Allah Peyğəmbərimizin bizə buyurduqlarını necə buyurmuşdursa, hansı formada, hansı tərzdə, hansı ibadət, hansı yerdə və ya hansı zikir, hansı məqamda, hansı vəsif üzərə, müəyyən bir vəsiflərdən vəsiflər çıxartmaq, müəyyən bir məsələlərdən özündən iştihad etmək, istihsan etmək, bu əlbəttə ki, dində yəni, xoşa gələn bir əməllər deyildir. Bunun üçün, yəni sənin üçün, mənim üçün, bizlər üçün ən salamatı dinimizi sırf Allaha adamaq, sırf Allah üçün etmək və bu yolda da əlbəttə ki, şübhəsiz ki, heç bir əməli özümüzdən görməməliyik. Heç bir əməli özümüzdən görməməliyik. Bunun müvəffəq edən yenə də Allah subhanahu wa ta'aladır. Allah Taala bizləri müəyyən bir xeyirlərə müvəffəq edibsə, müəyyən bir ibadətə müvəffəq edibsə, hətta uzağa getməkdə, bu bizə hal-hazırda bizim belə məclisdə oturmağımız, kiminsə haqqı tövsiyə etməsi, bir-birimizə yaxşılıqlar tövsiyə etməyimiz və yaxud da ki, bu vaxt ərəfəsində kimlərisə nəsə xeyir eşitdirməyimiz, bu həm mənim üçün, həm də sizlər üçün Allah subhanahu wa ta'alanın istədiyi bir xeyirdir. Gərək insan bu xeyir içərisində olduqda bunun qədrini bilsin. Bundan nə qədər məhrum olan insanlar var. Bunun nə qədər istəyən insanlar var, lakin bunu müvəffəq olmurlar. Həm özlərinin qazandıqlarından dolayı və yaxud da ki, yəni olduğu mühitlərin bunlar üçün uyğun olmamasından dolayı. Bunun üçün də biz daima axtarışımız, bəhsimiz, yəni mütaliəmiz olmalıdır ki, biz Allah subhanahu wa ta'alanın bizə buyurduğu bu dini Peyğəmbər sallallahu aleyhi və səlləm hansı formada, hansı tərzdə, hansı keyfiyyəti yaşayıbsa və ondan sonra gələn sahabələrin Peyğəmbərdən götürdüyü bu dini necə yaşayıblar, sonra gələn ümmətlərə, sonra gələn qurumlara necə axtarıblarsa, onu ötürüblərsə, biz o tərzdə dinimizi yaşayarıqsa, əlbəttə ki, qiyamət günündə biz nicata çatan, qurtuluşa ərən firqatun naciyə, firqatun mənsura adlarını bu dünyada qazandığımız kimi onun nəticəsini də yəqinliklə vurğulayıram ki, biz qiyamət günündə Allahın izni ilə o nailiyyətə, o xeyirlərə çatacağıq. Yəni mövzu ətrafında olan mövzumuz aydındır. Biz Peyğəmbərimizin sallallahu aleyhi və səlləm bizə gətirdiyi dini hansı tərzdə buyurubsa, o kimi, o formada etməliyik. Nə biz buna əlavə etməliyik, nə də biz bundan əsk etməliyik. Əlavə etməyi Peyğəmbər sallallahu aleyhi və səlləm dinində çox murdar bir əməl olaraqdan, yəni çox xoşa gəlməz bir əməl olaraqdan bunu Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bildirmiş. Yəni dinimizə, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm din ona buyurulmuş və o təbliğatçıdır və o Allahdan nə gəlibsə, o bizə çatdıradır. Allah subhanahu wa ta'ala Peyğəmbərimizi vəsiflən deyir ki, ona belə bir mənada deyir ki, Allah Taala'na ey Muhammed, sən bizim adımızdan hər hansı siz nəsə bir şeylər uydurmaq istəsən, Allah Taala deyir ki, biz onu yaxalayar, onun şah damarını kəsərik və sizdən bir kimsə ona mane ola bilməz. Allah Taala öz dinini qorumaq üçün insanlar içərisindən və qəbilələr içərisindən
ən saf, ən təmiz və bu dini, təbliğ öz dinini ən gözəl şəkildə ta qiyamət günə kimi bəqi olan din olaraqdan, təbliğatçı olaraqdan Allah Teala Muhammed sallallahu aleyhi və səlləmi seçdi və bizlərə onu örnək qıldı. Və biz hər bir həyatımız, yəni hər bir əməlimizdə, hər bir işimizdə biz Peyğəmbər sallallahu aleyhi və səlləmi özümüzə örnək götürməliyik. Peyğəmbər sallallahu aleyhi və səlləmi Allah Teala öz kitabında, yəni Peyğəmbər, necə belə deyək, Ayşə radiyallahu anh Peyğəmbər sallallahu aleyhi və səlləmi soruşduqda ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin, onu Ayşə radiyallahu anh Peyğəmbərimiz sallallahu aleyhi və səlləmi, yəni xuluquhu, yəni onun əxlaqının Quran olduğunu bildirdi. Yəni bu o məna, yəni belə bizim bildiyimiz əxlaq mənasından başqa bu daha belə dolğun mənaya gəlir. Yəni necə olar ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin əxlaqı Quran idi. Bu o mənaya gəlir ki, bu orada bir məna əxlaq, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm Quranda buyurulan bütün əmr və yasaqları, hətta mübahdan tutmuş, vacibə kimi, haramdan tutmuş, bütün məkruha kimi bütün həyatını o Qur'anın yasaq və əmirlərinə uyğun formada yaşamışdır. Bunun üçün də Peyğəmbər sallallahu aleyhi və səlləm xuluquhu Qur'an, yəni Qur'anla vəsifləndirilmişdir. Yəni Qur'anda görsən ki, oxuyursan ki, filan şey Allah Teala orada bizə əmr edir. Bil ki, Peyğəmbər sallallahu aleyhi və səlləm o əməli etməyə daha çox hərislidir. Müəyyən bir şey qadağan edir, Peyğəmbər sallallahu aleyhi və səlləm o əməldən çəkinməyə daha həris. Çünki belə deyək ki, o təbliğatçı idi. İlk növbədə təbliğatçı öz təbliğ etdiyini, öz bildik Allahın əmrini, yəni belə deyək, Peyğəmbər tərəfindən öz əmrlərini insanlara çatdırdıqda, onu insanların daha gözəl qəbul etməsi üçün onu əməl edən olaraqdan Peyğəmbərimiz bütün insanlardan ən mükəmməl şəkildə idi. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm bilirsiniz də ibadətlərinin formasını, ibadətlərinin dəhşətli, hətta biz belə oxuduqda, yəni biz belə deyək, bizdə ibadətlər o qədər səhlənkarlı olub ki, yəni Peyğəmbər bir namazlar məsəl üçün bir nə qədər uzandıqda içimizdə biraz onun yüngül olmasını deyən kimsələr də var. Yəni bu da nəyə qayıtır? Biz Peyğəmbər sallallahu aleyhi və səlləmin dinindən müəyyən qədər uzaqlaşdığımızdan dolayı qaynaqlanır. Əksinə Peyğəmbər sallallahu aleyhi və səlləmin qiyamı, əlbəttə ki, bizim qiyamlarımızdan daha fərqlənirdi. Onun ibadətə yaxınlaşma forması, ibadətin, yəni həqiqətini anlamaq onlarda həqiqətən başqa bir formadaydı. Başqa bir şəkildə olan ibadətin nə olduğunu qavrayırdılar, anlayırdılar. Belə düşünək ki, biz necə ola bilər ki, bizdən bir kimsənin təzə dinə gəldikdə, təzə sünnə ilə yaxınlaşdıqda ona olan o həvəs, onda olan həvəs, düşün ki, necə ətraflı şəkildə, necə mükəmməl bir şəkildə, belə də 100% idi də. Amma müəyyən bir vaxt keçdikdə, müəyyən bir şeylə müəyyən bir şeylə onun üçün yəni artıq gündəlik hala düşür də, adətə düşdükdə və ibadətdən soyur. Bunun üçün də Peyğəmbər sallallahu əleyhi və səlləm bizə deyir ki, yəni insanın bədəndəki paltar köhnəliyi kimi imanı da köhnəlir. Onun üçün insanlar, sələflər nə edirlər? Oturarlar, bir-birinə müzakirə eləyərdilər, müşavirə eləyərdilər, danışardılar, bir-birinə nəsihət eləyərdilər. Bu da yəni insanın kimdənsə nəsihət qəbul etməsi və yaxud da ki, hansısa bir dini mövzuya qulaq asması, ondan da əlavə ən gözəli bu şeylər yoxdursa, insanın açıb Allahın kitabını tədəbbürlə oxunması, subhanallah, yəni insana o həqiqətən həqiqi imanı, həqiqi ibadəti ona verər. Bunun üçün müəyyən bir ibadətə başlamazdan əvvəl, yəni mövzudan uzaqlaşırıq, yəni bu deməliyəm ki, yəni müəyyən bir ibadətə başlamazdan əvvəl bizim üçün ən yüksək, ən dəyərli ibadətimiz, belə ən gözdə olan ibadətimiz, yəni yoxlardan olan ibadətimiz hansıdır? Namazdır da. Çünki deyək ki, belə bizim belə artıq belə yoxdur da, deyək ki, ən gözdə olan ibadətimiz, yəni ən əlimizdə tutduğumuz namazdır. Biz əgər bu namazı haqqı ilə dəyərləndirsək, haqqı ilə yaşasaq, adam var məsəl üçün deyir ki, namazda xuşu tuta bilmirəm və ya heç xuşunun nə olduğunu bilmir. Xuşu nə olduğunu bilmir. Bu müəyyən bir səbəblərdən qaynaqlanır da. Yəni xuşu heç bir zaman belə deyək. Bunu mən deyirəm ki, xuşu heç də namaza Allah akbar dedikdən sonra gələn bir şey deyil o.
Xuşu heç də sən namaza başladıq, Allah Akbar dedikdən sonra gələn bir şey deyil o. Xuşu sənin namazdan öncəki həyat tərzini və yaxud da dini yaşamağın necədirsə, hansı formadadırsa, ondan qaynaqlanır. Sən dini necə yaşayırsan? Sənin nəzdində namazdan əvvəl din, ibadət, Allah sevgisi, Peyğəmbərimizin buyruqlarına itaət, qorxursan ki, müəyyən bir əməl edərəm, orada Peyğəmbərimizin əmri olmaz. Bu kimi əməli əsaslar sənin qəlbində, sənin əsasında o formalaşmayıbsa, sən heç də Allah Akbar deyib namaza başladıqda o məqamda, o əsnada xuşunu gözləmə. Xuşunu əvvəldir. Xuşu sənin əvvəlki həyatındır. Aydındır. Xuşu sənin əvvəl, yəni dini necə yaşayırsansa, hansı formada yaşayırsansa, o namaza başladıqda o forma, o düşüncə, o təfəkkür səni orada narahat edir. Aydındır. O düşüncə, o təfəkkür səni narahat edir. Belə deyək, kimsə, belə deyək, yəni Allah Teala bizlər üçün belə dilimizə deyək, belə yenilənmə var, yenilənmə bir şey deyək ki, mənim proqramın yenilənməsi, Allah Teala bizlərə Ramazanı il içərisində, Ramazanı həftələr içərisində, cüməni və belə deyək ki, gün içərisində belə bir vaxtlar bizi Allah Teala müvəffəq edir. Allah Teala bizdən istəyir ki, sən insan, sən cümə günü olmasa, sən təzkirə, xatırlatma olmasa, əlbəttə dindən soyarsan, dindən uzaqlaşarsan, dindən həqiqi ləzzət duya bilməzsən. Və həmçinin Ramazan bizə həqiqi dərs verdi ki, yəni sən müəyyən bir şeyləri özündə formalaşdırmaq üçün, müəyyən bir ibadəti özündə adət etmək üçün ona 30 gün və ya 29 gün bəsdir. Yəni, özümüz özümüzə şahidə oluruq da, Ramazandakı ibadətləri olan həvəz, Qurana olan həvəz və ya ki, başqa bir ibadətləri olan həvəz, baxırıq ki, Ramazandan başqa bir günlərdə yoxdur. Bu, yəni, təcrübədən keçmiş bir əməldir. Yəni, bu, heç kim öz ağlından və ya ki, öz ağlından demir. Bu, yəni, illərlə olan nəticənin əsəridir. Bizə Allah Teala bu ayları verir ki, ey insan, sən o ayda özünü düzəlt, özünü formalaşdır ki, ta Ramazana gələr, gələn Ramazana gələr olan o 11 ayda sənin üçün biraz ibadətdə biraz yaxşılıq olsun, ibadətləri gözəl şəkildə edə biləsin. Nəsə, çox uzatmayaq. Burada Allah Subhanahu Teala Əl-Əraf surəsinin 61-ci ayəsində 61-ci ayədən Əraf 161-ci ayədən 166-cı ayəyə qədər Allah Teala buyurur ki, burada müəyyən bir qissələr var. Biz bu qissələr başa düşməklə yanaşı o qissələrdən çıxan müəyyən bir nəticələr var. Biz o nəticə əldə etmək üçün burada toplanmışıq. Deyir ki, Allah Teala onlar barəsində və izə qīlə ləhum uskunu həzihil qaryətə və kulu minhə heythu şi'tum və qulu hittatun və dxulul bəbə succədə nəğfir ləkum xatiyyətikum sənəzidin muhsinin. İkinci ayədə deyir ki, Allah Teala fəbəddələl-ləzīnə zələmu minhum qavlən qayrəl-ləzi qīlə ləhum fəərsəlnə aleyhim ridsən minəs-səmai bimə kənu yazlimun. Deməli, burada Allah Teala müəyyən bir firqə var. Onların başına gələn bir əhvalatdan bizə Allah Teala xəbər verir. Birinci, Allah Teala buyurur ki, bir zaman onlara deyilmiş, yəni o qövmə, o millətə, o topluma deyilmişdir. Bu kənddə sakin olun. Orada olan nemətlərdən bəyəndiyiniz yerlərdə yeyin, için. Və bu qapıdan bizi bağışlayın, deyərəkdən keçin. Daxil olun ki, sizin günahlarınızı bağışlayaq. Yəni, burada Allah Teala onlara buna kəndin adını Beytül Məqdis olaraqdan deyilir. Orada daxil olun, orada Allahın verdiyi nemətlərdən, çünki bu kənd elə bir kənd idi, orada Allahın nemətləri, istədiyin nemət, hər bir nemət var idi orada. Hər bir yerdə istədiyiniz nemətlərdən istədiyiniz yerdə yeyə bilərsiniz. Və Allah Teala onlardan bir şey istəyir. Ki o kəndə daxil olduqda Allahım bizi bağışlayın deyərəkdən keçməsini istər. Və qulu, Allah Teala və qulu deyin ki hittatun nəğfir ləkum xatiyyətikum və sənəzidun muhsinin deyir Allah Teala. Yəni oradan bizi bağışlayın deyərək keçin. Sonra Allah Teala ki biz yaxşı işlər görənlərin əlbəttə ki mükafatını artıqlamasını verərək. Deməli bu əmrə tabi olan hər bir kimsə Allah Teala'nın mühsin adlandırdığı kimsələrdir. Ayənin sonunda deyir ki, onlardan haqsızlıq edənlər özlərinə deyilən sözü başqası ilə dəyişdilər. Deməli, onlara Allah Teala müəyyən bir əmr buyurdu ki, o kəndə daxil olun və qulu hittatun kəlməsini deyin. Yəni Allahım bizi bağışlayın
kəlməsini deyirlər. Onlar nə etdilər? Onlar haqsızlıq edənlər özlərinə buyuran əmri başqası ilə dəyişdilər. Etdikləri haqsızlığa görə biz onlara göydən əzab endirdik. Göydən onlara əzab endirdik. Ric İbn Abbas deyir ki, yəni Quranda ric sözünü eşitsə bil ki, o əlim, yəni şiddətli bir əzab mənasına gəlir. Allah Teala onlara yəni misilsiz, şiddətli, yəni sarsıdıcı, ağrıl-acılı bir əzab göndərir. Belə baxsaq, yəni onlar dinin əhkamlarını, belə böyük halal haramlarını dəyişdilər. Ki hətta bu sonda belə bir nəticəyə vardılar. Allah bu təfsirçilər deyir ki, bunlara həmən ki bu firqə bu əmirdən sonra, bu əmiri çiynədiklərdən sonra onlardan Allah Teala 70 min nəfəri o andaca məhv etdi. Allah Teala onlardan 70 min nəfəri o andaca məhv etdi. Onlar nə etdilər? Onlar Allahın dininə, bir dənə Allahın əmrinə, hitta sözünə hinta əlavə etdilər. Hə, da, tə mərbutə. Onlar isə hədən sonra hinta əlavə etdilər. Yəni buğda, arpa mənasına gəlir. Yəni Allah Teala deyir ki, daxil olun, Allahım bizi bağışlayın deyə keçin, onlar deyirlər ki, arpa. Yəni heç məqsədə uymayan bir sözlə Allahın əmrini çiynədilər. Allahın əmrini pozdular. Beləliklə Allah Teala onlara göydən risk göndərdi, əzab göndərdi və onların 70 min nəfər həlak etdi. Deməli, belə bir qissə var Quranda. Əl-Əraf surəsində biz bunu bildik ki, bizdən əvvəlki yaşayan bu ümmətə belə bir hadisə baş verib, onlar Allahın bir sözündə əlavə bir dənə nun hərfi əlavə etdilər. Alimlər belə deyirlər ki, əgər insanlar Allahın əmrinə bir dənə hərfi əlavə etməsi ilə bu cür nəticələrlə nəticələnirsə, gör bizim ümmətdə kimlərsə Peyğəmbər sallallahu aleyhi və səlləmin dininə əlavələr etməsi, onda nələrisə pozması, nələrisə kimi xoş görmələri və sonda bunun aqibəti nə ola bilər? Bax, burada bir məqam var ki, bizdən əvvəlki ümmətlərə etdikləri əməllərin qarşılıqları dünyasına verilirdi. Əzab gəlirdi, müəyyən bir nəsx olunurdu. Amma ki, bizim ümmətdə bu şey görülmür elə. Bizim ümmətdə görülmür. Bu da nədir? Bizim ümmətdə olan ixtilaflar, yəni bu qarışıqlar, bu dində əlavələrin cəzasını Allah subhanahu ta'ala bu dünyada xəfif daddırmaq yox, qiyamət günündə ağrılı əzabla onları yaxalamaq məqsədi ilə Allah Teala onların əzabını saxlayır ən şiddətli bir günə. Amma onlar dəyərsiz idilər. Allah Teala onları bu dünyada həlak etdi. Amma ki bu dünyada biz, çünki sonuncu din olaraqdan bizim həm mükafatımız, həm də ki əzabımız qiyamət gündə əgər yaxşıdırsa mükafat geniş və əgər bədbəxtdirsə əlbəttə ki onun əzabı daha şiddətlidir. Onun üçün deyilir ki, əgər qorxursan ki, bu dünya, yəni qorxulu şey odur ki, bu dünya sən müəyyən bir bəla gəldi, günahlarının bir kəffara ola bilər. Amma ki, gəlməsə gör, qiyamət gündə qarşılaşacağın əzab necə olar. Bu bir qissə. Biz bilməliyik ki, biz Allah subhanahu wa ta'alanın dininə nə əlavə etməyə qadir deyilik. Yəni, edə bilərik. Yəni, bu heç kimsə dur, etmə deyə bilməz. Və yaxud da söyləyər. Lakin sən onu etdikdə gör, qiyamət gündə səni nələr qarşılayır. İkinci bir qissə. Burada deyilir ki, bu da həmçinin bu da şənbə günü əhli, yəqin eşitmişsiniz. Deyir ki, Allah subhanahu ta'ala وَاسْأَلُهُمْ عَنِ الْقَرْيَةِ الَّتِي كَانَتْ حَاضِرَةَ الْبَحْرِ إِذْ يَعْدُونَ فِي السَّبْتِ إِذْ تَأْتِيهِمْ حِيتَانُهُمْ يَوْمَ سَبْتِهِمْ شُرَّعًا يَوْمَ لَا يَسْبِتُونَ لَا تَأْتِيهِمْ كَذَلِكَ نَبْلُوهُمْ بِمَا كَانُوا يَفْسُقُونَ وَإِذْ قَالَتْ أُمَّةٌ مِّنْهُمْ لِمَ تَعِظُونَ قَوْمًا إِلَّا مُهْلِكُهُمْ أَوْ مُعَذِّبُهُمْ عَذَابًا شَدِيدًا قَالُوا مَعْذِرَةً إِلَى رَبِّكُمْ وَلَعَلَّهُمْ يَتَّقُونَ فَلَمَّا نَسُوا مَا ذُكِّرُوا بِهِ فَأَنْجَيْنَا الَّذِينَ يَنْهَوْنَ عَنِ السُّوءِ وَأَخَذْنَا الَّذِينَ ظَلَمُوا بِعَذَابٍ بَئِيسٍ بِمَا كَانُوا يَفْسُقُونَ فَلَمَّا عَتَوْا عَمَّا نُهُوا عَنْهُ قُلْنَا لَهُمْ كُونُوا قِرَدَةً خَاسِئِينَ. Bunların axırdakı nəticəsinin çox şiddətli, çox belə bərbad olduğunu görəcək. Burada nə idi? Demək, Yahudilər Peyğəmbərimizin zamanında nə edirdilər? Gəlib özlərin filan nəsildə olduqlarını, filan əcdadlarının olduqlarını Peyğəmbərimizə belə lovğalıq mənasında söyləyirdilər. Allah Teala bu Peyğəmbərimizə sallallahu aleyhi və səlləmə
Müəyyən bir zamanda keçən qissədən deyir ki, sən çağır o Yahudiləri ki, hansı gəlib sənə deyir ki, bizim əcdadlarımız belə olub, bizim ata-babalarımız belə olub. Sən onları çağır, onlardan o şənbə günü əhli barəsində onlardan xəbər al. وَاسْأَلُهُمْ عَنِ الْقَرْيَةِ الَّتِي كَانَتْ حَاضِرَةَ الْبَحْرِ. Deməli, onlardan dəniz sahilində yerləşən kənd barəsində xəbər al, deyir. Deməli, o vaxtda bir kənd əhli var idi. O kənd əhlinin belə İbn Abbasdan rəvayət olunur ki, o Əl-Əylə deyilir. Həmçinin ona deyilir ki, Əl-Əylə beynə Mədiyən və Dur, Durla Mədiyən arasında olan bir dəniz sahilində yerləşən bir kəndin adıdır. Və yaxud da ki, ona deyirlər ki, beynə Mısır vəl-Mədinə, hətta beynə Məkkə vəl-Mədinə və ona həmçinin bu qəriyə, bu kəndə Əliyə deyilir. Həmçinin də bu kəndə Mədiyən də deyilir. Həmçinin də Maqna deyilir. Xülas olaraqdan, yəni bu barədə, bu müəyyən təyin olaraqdan Peyğəmbər sallallahu aleyhi və səlləmdən bir xəbər gəlmədiyini görə, yəni İbn Cərir Tabari deyir ki, yəni Əliyə deməsi də, Maqna deməsi də, Mədiyən deməsi də hamısını icazə edir. Nəticə olaraqdan bizə burada onun hansı adı olması yox, onların başa gələn əhvalatdan çıxan bir faydanı götürmür. Deyir ki, Allah Teala deyir ki, onlara, Peyğəmbərimizə xitabən deyir ki, onlara dəniz sahilində yaşayan o kənd barəsində xəbər al. O vaxt onlar şənbə günü üçün qoyulmuş qadağını pozdular. Deməli, belə deyək, Allah Subhanahu Teala ümmət üçün, bizlər üçün, insanlar üçün müəyyən günləri ibadətə ayırmaq üçün bizdən əvvəlki ümmətlərə buyurmuşdu. Deyilik, belə təfsirlərdə keçir ki, ümumiyyətlə, şənbə günü əvvəlki ümmətlərdə olmayıb. Əvvəlki ümmətlər, onlarda əvvəl ki, ərəbdə Yevmül İsneyn var idi. İsneyn yəni birinci gün, bizimdəki bilək, bazar ertəsi. Sonra onlar müəyyən ibadət etmə günü təyin olunması üçün onlara Allah Teala Yevmül Səbt, yəni şənbə günü təyin edir. Allah Subhanahu Teala onlara imtihan üçün onlara bir qadağan qoyur. Yevmül şənbə günü onlar üçün müəyyən bir qadağa qoyur. Şənbə günü onların balıqları üzə çıxar. Demək Allah Teala deyir ki, belədir, Musa Aleyhisselam onlara deyir ki, Yevmül Səbt, şənbə günü bütün işlərini at, özünü Allaha ada. Bizim günümüzdə hansıdır? Müsəlmanlara cümə günüdür. Yahudilər Yevmül Səbtdir, şənbə günüdür. Xaçpərəstlər isə bazar günüdür. Onlara Allah Teala Yevmül Səbti bütün işlərdən ayrılıb Allaha ibadət etməsi üçün ayrılmasını Allah Teala onlara buyurur. Bu belə davam edir. Amma sonda Allah Teala onlar içərisində kimlərin daha yaxşı, kimlərin daha mükəmməl, belə deyək də insanlar içərisində olur, kimlərsə daha tələbə edəcək, kimin daha gözəl, daha qavramlı, daha ibadətə yaxın olunu bilmək üçün Allah Teala onlara imtihana çəkir. Şənbə günü onlara qalağan, onların balıqları üzə çıxaraq onların yaxınlaşar. Şənbədən başqa günlərdə isə onlara yaxınlaşmaz. Demək Allah Teala deyib ki, siz şənbə günü ibadətə çəkilin, ondan başqa günlərdə yəni öz məişətinizi dalınca çıxın. Onların belə deyək də dəniz kənarında yaşayan kəndin çoxu belə gəliri balıq ovlayıb, onu satıb və ya da öz yeməyini tədarük etməsi idi də. Demək onlara Allah Teala qadağanı qoydu və imtihan da verdi onlara. Onlar şənbə günündən başqa günlərdə onlara balıq yaxın gəlmirdi. Onlara balıq yaxın gəlmirdi. Olan balıq tuta bilmirdilər. Amma ki o qadağan olan günü balıqlar qapılarına gəlirdi. Dənizdə üzə çıxıb belə dənizin üzü bütün balıq olardı. Fərz elə Allah Teala sana qadağan qoyub və sənin də yaşayışın, məişətin, keçmin ancaq ondan asılıdır. O qadağan gündə qarşındadır, başqa günlərdə yoxdur. Gör, imtihanın dərəcəsinə bax. Sonra onlar deyir ki, günah etdiklərinə görə biz onları beləcə sınayırdıq. Aydındır. Bundan sonra Allah Subhanahu wa Ta'ala onlara nə etdi? Belə bu firqələr barəsində deyilir ki, bu həmən ki bu dəniz ətrafı sahilində yaşayan bu sahil əhlindən deyilir ki, bunlar bu qadağanı pozdular. Onlar bu qadağanı pozdular. Nə etdilər? Onlar Allah Teala'ya bir mənada əmrinə qarşı gəldilər.
hilə qurdular. Yəni Allah Taala'nın əmrini təəddi elədilər, aşdılar. Onlar cümə günü torlarını qurar. Cümə günü. Onlara yalnız şənbə günü qadağan. Onlar cümə günü torlarını qurar. Şənbə günü gəldikdə balıqlar düşər və bazar günü isə balıqlarını götürərdilər. Bunlar nə etdilər? Öz ağıllarında güya o qadağan gününü yox, başqa bir gündə onlar əməl etdilər. Beləliklə deyir ki, Allah Teala pis əməl etdiklərinə görə biz onları deyir, beləcə sınayırdıq. Bundan sonra Allah Teala onlar içərisində insanları 3 qismə böldü. Çünki deyək, qadağan olan günlər var, daima belə deyək. İnsanlar içərisində yaxşıları da var, pisləri də var. Və qonşusu görür ki, o gündə özü başqa günlərdə balıq tuta bilmirdilər. Amma qonşusunun qızartdığı balıq iyi gəlir. Deyir ki, bu sənə hardadır? Bunlar başları bir-birinə haqqı tövsiyə etməyə, o qadağanı onları xatırlatmağa başladılar. Beləliklə, bu zaman insanlar 3 qismə böldü. Birinci qisim o qadağanı aşan kimsələr, yəni o qadağanı edən kimsələr. İkinci kimsələr onlara bu qadağanı nə üçün edirsiniz deyən, yəni onları çəkindirən kimsələr. Və üçüncü kimsə odur ki, siz onlara nə üçün qadağan edirsiniz, o qadağan edənləri onlara nə üçün qadağan edirsiniz deyən kimsələr. Beləliklə, onlar 3 qismə, bunda həmçinin İbn Abbasdan rəvayət olunur. Bundan sonra deyir ki, o zaman onlara bir dəstə dedi. Yəni, Allah təala ki, Allahı məhv edəcək və ya şiddəti əzaba dürkər edəcək bir tayfaya nə üçün öyüd nəsihət verirsiniz? Bu birinci qisim. Onlar dedilər, bu Rəbbimiz yanında üzrxahlıq etmək üçün bəlkə onlar pis əməllərdən çəkindirərlər. Bu da nəyə gətirib çatır? Bizim ümmətdə içimizdən kimsə haqqı aşıbsa, yəni günah edirsə, ona göz yummaq olmaz. Qardaşındırsa, yaxınındırsa, ya özün birbaşa, və ya ki, ona tanışı varsa, onun vasitəsilə sən o insana haqqı çatdırmalısan. Bundan sonra onlar o qadağanı edən kimsələrlə, Allah Taala'nın qadağanı edən, o balığı tutan kimsələrlə o insanlar, onlar özlər arasında böyük bir sədd çəkirlər. Müsəlmanlar bu yanda yaşayır bir tərəfdə, Allahın həddini aşan kimsələr də digər tərəfdə. Bu vaxt beləliklə davam edir. Günlər keçir, ona bir-birinə gəlib gedirlər. Amma vaxt gəlir, görürlər o tərəfdən səs gəlmir. Nə gəlmə, getmə var, nə səs var. Onlar, bu müsəlmanlar deyir ki, gedin baxın nə olub orada. Onları gedib baxdıqda, onları Allah Subhanahu wa Taala o qadağanı çeynədiklərinə görə və onlara öyüd nəsihətə baxmadığına görə Allah Teala onları şiddətli bir əzabla, yəni belə əzab vermək əlavə Allah Teala onları donuzlara və meymunlara çevirir. Onların deyir Allah Teala cavanlarını meymunlara, yaşlılarını isə donuza çevrilir. Onlar qapıları açdıqda müsəlmanlar orada olan qadınlı, kişili donuz, meymunlar, yəni eyni sifətdə insanların yanına gəldilər. Deyir ki, onlardan bir-birlərinin qohumları var idi. Donuzlardan, meymunlar olan qohumlar gəlib müsəlmanlardan olan qohumların gəlirlər paltarlarını iyləmə onları tanıdılar. Deyir ki, meymunlardan, donuzlardan olan həmə kimsələr bu tərəfdəkilərin qohumları tanırlar, amma müsəlmanlardan olan kimsələr onların qohumlarını tanımadılar. Beləliklə Allah Subhanahu wa Taala'nın əzabı onlara düçar oldu. Onlar Allahın onlara buyurduğu o gündə ibadət edən sözünü çiğnədiklərinə görə, Allaha asi olduqlarına görə Allah onları donuzlara və meymunlara döndərdi və beləliklə onlar 3 gün o formada davam etdi. Ondan sonra onlar yox olub getdilər. Onlar ondan sonra yox olub getdilər. Bəzən deyirlər ki, Yahudilər meymunların övladlarıdır. Onlar meymunlarına törənəndir ki, bu qissəyə nisbətən, əgər bu xətadır, onlar belə nəsil artımı olmadı. Amma onlar nə deyilə bilər? Onlar da İxvanül qirətə vəl xənazir. Onlar deyilə bilər ki, sizlər donuzların və meymunların qardaşlarısınız. Deyilər, amma ki, siz onların övladlarısınız deyilmir. Çünki onlar, Allah Teala onlara izin vermədi ki, onlar orada nəsil artımı olsun. Beləliklə, bizə Allah Subhanahu Teala bu qissədə onların başına gələn qissəni bizə açıqladı. Və biz ümmət olaraq, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm ümməti olaraq, bizə Qur'an var. Və biz bu Qur'anı bizə necə buyurulubsa, hansı formada gəlibsə, bizdə orada qadağan nəsə o formada yaşamalıyıq.
Haramdır, qardaş. Haramdır. Sən ona nə ad verirsən ver. Sən ona nə ad verirsən ver. Nə şəkillər verirsən ver. Nə forma verirsən ver. O haram, o əsli olaraqdan haramdırsa, sən ona yaxın durmamalısan. Əks halda onların başına gələn əzab da sənin başına gələ bilər. İnsan bundan həzər etməlidir. Allah subhanahu teala bizləri daima, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin buyruqlarına, sünnəsinə lazımı şəkildə əməl etməyə, onu yaşamağa Allah teala bizə müvəffəq etsin. Şübhəsiz ki, biz buna qadir deyilik. Bizi müvəffəq edən yalnız Allah subhanahu teala'dır. Aydındır. Bunun üçün biz daima namazımızda və ya başqa vaxtlarımızda daima Allah'tan istəməliyik ki, Allah'ım, yəni bizi haqqa yönət və haqqa əməl etməyə yönət. Nə minvalla, nə hansı formada belə bir İmam Şafiinin sözü yada düşür ki, deyir ki, ey Allah'ım, sən mənə Allah'ın kəlamını, Allah'ın muradı üzərə və həmçində Peyğəmbər sallallahu aleyhi və səlləm hədislərindəki əmr və yasaqları onun muradı üzərə başa düşməni nəsib et. Əks halda mən, belə deyək, hər bir firqə bidət əhli olsun, hamısının yeganə məsləri Qur'andır. Amma ortada fərq var ki, əsli məsləri qaytarıb, səhih hədisə qaytarıb. Biz əhl-i sünnə və hədis əhli olaraqdan başqa firqələrlə onlardan fərqlənirik. Və bu fərqlənməyi biz belə əvvəlki nəsillərdə yox, indiki həyatımızda yaşamalıyıq. Müəyyən əməl deyilir, onun səhhətinə baxmalıyıq. Onun hədisin dərəcəsinə baxmalıyıq ki, əgər bu əməl gözəl əməldirsə, xoş əməldirsə, öz həyatımızda tətbiq edib, onları kiməsə ötürüb, kimləsə başa salmalıyıq. Allah subhanahu teala bizləri eşitib faydalardan etsin. Və sallallahu ala nəbiyyina Muhammed və ala alihi və sahbihi və səlləm.